Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnettarım bizi izlediğiniz için. Dünən Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin yanğın təhlükəsizliyi qaydasını pozduğu üçün fəaliyyətini dayandırdığı mağaza ilə bağlı maraqlı məlumatlar ortaya çıxıb. Oxu24.com manjet aza istinadən xəbər verir ki, Bakının mərkəzində yerləşən bahalı Aventus kişi geyimləri mağazası Hacı Rafiq kimi tanınan iş adamına məxsusdur. Hacı Rafiq, müğənni Şəbrəm Tovuzlunun həyat yoldaşı kimi daha çox tanınıb.